Çeçenistan Respublikasının paytaxtı Grozno, Şimali Qafqazın ən böyük şəhərlərindən biri. Ərazisinə görə ikinci, əhalisinin sayına görə isə üçüncü böyük şəhərdir. İkinci Çeçenistan müharibəsi, yəni 1999-cu ildə başlayan savaşdan sonra darmadağın edilən şəhər, 2009-cu ildə bitən savaşdan sonra isə başlayan yeni həyat. 180 dərəcə dəyişiklik. Çeçenistanın ürəyi adlandırılan şəhərin əsası 1818-ci ildə qoyulub. Tarixi gün isə 5 oktyabrdır. Elə həmin tarixdə də Grozno 200 illik yubileyini qeyd etdi. Dünyanın müxtəlif ölkələrindən nümayəndə heyətlərinin də qatıldığı bayram tədbiri gecəyə qədər davam elədi. Burada vurğulayım ki, Azərbaycan nümayəndə heyətində bütün Qafqazın şeyxi Hacı Allahşükür Paşazadə, Mədəniyyət Naziri Əbülfəz Qarı və bundan başqa millət vəkilləri Cavanşir Paşazadə, Hüseyin Bala Mirələmov, Malik Həsənov var və onlar Azərbaycan nümayəndə heyəti olaraq Azərbaycanı təmsil edirlər məhz bu təntənəli tədbirlərdə. Azərbaycanın nümayəndə heyətinin də iştirak etdiyi rəsmi hissənin açılışından öncə Çeçenistan prezidenti Ramzan Qadırov Groznaya gələn qonaqlarla görüşüb onları tribunaya dəvət etdi. Это подвиг чеченского народа, совершённый при поддержке президента России Владимира Путина. День 200-летия Грозного необходимо напомнить, что город появился благодаря твердой воле и неизгибаемому личному мужеству нашего первого президента героя России Ахмад Хаджи Кадырова. Yeri gəlmişkən, 200 illik bayram tədbirinin yekunu olaraq keçirilən konsertdə şəhərin keçdiyi tarix səhnələşdirildi. Bütün Qafqazın şeyxi Hacı Allahşükür Paşazadənin, Azərbaycan Mədəniyyət Naziri Əbülfəz Qarayevin və millət vəkillərinin eləcə də Birləşmiş Ərəb Əmirliklərinin Mədəniyyət Naziri Şeyx Nahyan bin Mübarək Əl-Nahyanın iştirak etdiyi tədbir bir neçə maraqlı məqamla yadda qaldı. Azərbaycanın Mədəniyyət Naziri Əbülfəz Qarayev Prezident İlham Əliyevin təbrik məktubunu çatdırdı. Vaşı privasxadistu, qlava Çeçenski Respubliki, uvacayəmək Ramzan Ahmedoviç Qadırov, uvacayəmək damək qəspada, jitili qorodu Groznova, salam olsun. Нам предоставлена высокая честь от имени азербайджанского народа, лично президента Азербайджанской республики, господина Ильхама Гейдаровича Алиева, поздравить сегодня всех жителей города Грозного со знаменательным событием, 200-летием основания города-героя, города воинской славы, города труда и достижений. Азербайджанский народ и Россия, азербайджанский народ и чеченский народ всегда связывала историческая дружба. И лучшее тому подтверждение – это личное отношение между руководителями наших стран. Это настоящее братство, настоящее единение и устремленность в будущее. Сегодня, по поручению президента, находясь в Грозном, наша авторитетная делегация, в состав которой входит наш духовный руководитель шейх Услам Аллахшükür Paşazadə, депутаты азербайджанского парламента, с уважением и восхищением смотрели на то, как изменился, как строится и смотрит в будущее город Грозный. Город Грозный – это город молодежи. Сегодня день молодежи. И знаменательное событие. Мы знаем, что сегодня произошла огромная церемония. 200 свадьб сегодня было здесь, в этом городе. Это значит, что город смотрит в будущее. Город уверен в том, что у него все будет хорошо. Мира, процветания вам и успехов руководителю государства, продолжателю дела, уважаемого Ахмада Кадырова и единство народа вокруг сплочения, вокруг руководителя. Это залог
побед, залог будущих достижений. И да здравствует дружба между азербайджанским, чеченским и российским народом. Qeyd edək ki, Çeçenistan prezidenti Ramzan Qadırovun doğum günü də məhz 5 oktyabr, yəni Qrozno şəhərinin yaradıldığı günə təsadüf edir.